Salam, hər vaxtınız xeyir. Şimal-Qərb bölgəsinin xəbərləri ilə qarşınızdayıq. Əvvəl canlılar. Zaqatalada iki fərqli döyülmə faktı. Gəlin, qaynanası və həyat yoldaşı tərəfindən döyüldü. Tələbə gənc isə tanımadığı adamların hücumuna məruz qaldı. Valideynlərin, övladlarının təhsili ilə bağlı narahatlıqları. Ötən il 3 sinif idi. Bu ilki ildə də birləşib 2 sinif ediblər. 28 uşaq hərəsində dərslər belə, yəni, ötən il kimi seçilmir. Müəllimdən də şikayətim yoxdur, sadəcə çatdıra bilmir. Evdə hazırlaşdırıb göndərirsən, dərs gəlir, məktəbdə müəllim soruşmadı. Bir sinifdə maksimal şagird sayı nə qədər olmalıdır? Sıxlıq olan siniflərdə təhsilin keyfiyyətindən danışacağıq. Qaxda fındıq yığımı başa çatır. Məhsuldarlıq necədir? İndi isə təfərrüatlar. Zaqatalada gəlin, qaynanası və həyat yoldaşı tərəfindən döyülüb. Rayonun Yuxarı Tala kənd sakini Ləman Tərlan qızı İbrahimova bədənin çoxsaylı sıyrılmış və əzilmiş xəsarəti ilə Zaqatala Mərkəzi Rayon Xəstəxanasına daxil olub. Xəstəxanadan verilən məlumata görə Ləman İbrahimova müayinə zamanı qaynanası və həyat yoldaşı tərəfindən döyülərək xəsarət aldığını deyib. Qadına lazımi tibbi yardım göstərilib, müalicəsi xəstəxananın travmatologiya şöbəsində davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Gecə saatlarında 20 yaşlı Röyal Rövşənoğlu Bədirov qapalı kəllə beyin travması və bədənin yumşaq toxumalarının əziyi diaqnozu ilə Zaqatala Mərkəzi Rayon Xəstəxanasına daxil olub. Röyal Bədirov müayinə zamanı Zaqatala şəhər ərazisində tanımadığı şəxslər tərəfindən döyüldüyünü bildirib. Gəncə lazımi tibbi yardım göstərilib, müalicəsi xəstəxananın travmatologiya şöbəsində davam etdirilir. Qeyd edək ki, Röyal Bədirov İqtisad Universitetinin Zaqatala filialında təhsil alır. Faktla bağlı araşdırma aparılır. Şəkidə itkin düşən Nazirliyə əməkdaşının meyidi tapılıb. Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun Şəki rayon şöbəsinin əməkdaşı 62 yaşlı Şəki şəhər sakini Ramiz Azaqovun meyidi ötən gün Yevlax rayon ərazisində meşəlik sahədə ağacdan asılmış vəziyyətdə aşkarlanıb. Qeyd edək ki, Ramiz Azaqov sentyabrın 23-də səhər saatlarında Şəki şəhəri dağ dibi deyilən ərazidə yaşadığı evdən tələsik halda çıxıb və geri dönməyib. Faktla bağlı araşdırma aparılır. Davam edirik. Uşaq və yeniyetmələrin iştirakı ilə baş verən yol nəqliyyat hadisələrinin qarşısının alınması və təhsil müəssisələrində şagirdlərə yol hərəkəti qaydalarının aşılanması məqsədi ilə Dövlət Yol Polisinin keçirdiyi tədbirlər davam etdirilir. Növbəti belə görüş Şəki şəhərində yerləşən regional kollecdə baş tutub. Tədbir zamanı kollecin tələbələri maarifləndirilib, onlara əməl etməli olduqları yol hərəkəti qaydaları izah olunub. Görüş diskussiya şəraitində davam edib. Tələbələr də onları maraqlandıran sualları Dövlət Yol Polisi əməkdaşına ünvanlayıblar. Piyadaların intizamının artırılması, küçə hərəkəti qaydalarının öyrədilməsi, təhlükəsiz davranış vərdişlərinin aşılanması məqsədi ilə Şəki Dövlət Regional Kollecində tələbələrlə maarifləndirici görüş keçirdik. Nəzərə alsaq ki, Şəki Dövlət Regional Kolleci Şəki şəhərinin mərkəzində, Məmməd Əmin Rəsulzadə prospektində yolun hərəkət hissəsinə daha yaxın yerləşir. Ona görə də bu kollecdə təhsil alan tələbələr yol hərəkəti qaydalarının öyrənilməsinə və əməl edilməsinə daha ciddi yanaşmalıdırlar. Yeni tədris ilinin başlanması ilə valideynlərin narazılıqları da başlayıb. Söhbət müəllimlərin savadından və ya məktəbin yaxşı təhsil verə bilməməsindən getmir. Məsələ orasındadır ki, şagird sayı çoxdur, sinif isə azdır. Nəticədə bu dərsin keyfiyyətində özünü göstərir. Orta məktəblərdə yaşanan şagird sıxlığı valideynlərin narazılığına səbəb olur. Belə ki, valideynlər bir sinifdə uşaq çox olduqda təhsilin keyfiyyətinin aşağı düşdüyünü, müəllim tərəfindən hər uşağa ayrılan diqqətin azaldığını iddia edirlər. Şəkinin İnçəzunud kənd məktəbində övladları təhsil alan valideynlər də eyni düşüncədədir. Ötən il 3 sinif idi. Bu ilki ildə də birləşib 2 sinif eləyiblər. 28 uşaq hərəsində dərslər belə, yəni, ötən il kimi seçilmir. Müəllimdən də şikayətim yoxdur, sadəcə çatdıra bilmir. Evdə hazırlaşdırıb göndərirsən, dərs gəlir, məktəbdə müəllim soruşmadı. Otaqda 28 dənə uşaq var. 28 uşağa müəllim dərs deyib çatdıra bilmir. Özü əlaçı, qabaqcıl geyən uşaqlardır. İkinci sinifdir, bunun gündəliyi yazılmalıdır. Bu müəllim çatdıra bilmir. Biz 45 dəqiqə 28 uşaq hərəsinə 2 dəqiqə düşmür. Vaxt sərf edə bilmir. Amma
Əvvəllər keçən il yaxşı idi. Hamısıyla maraqlanırdı, uşaqların hamısı yaxşı oxuyurdu. Analoji problem Zaqatalanın məktəblərində də yaşanır. Əksər məktəblərdə, xüsusilə də ibtidai siniflərdə şagird sayı 30-u ötür. Sizdə neçə uşaq var? 39. 39. Əsasən birinci hazırlıq siniflərində bu çox çətinlik yaradır. Mən elə gəlir ki, bir sinifdə 20 uşaq olmalıdır. Çünki müəllim də çatdırsın da hər uşağa ev tapşırığını soruşsun, nə bilim, hər uşaqla məşğul olsun da lazımı qədər. Çox uşaq olanda elə bil ki, uşaq müəllimlər çox hər uşağa diqqət yetirə bilmirlər. Qaldırılan iddia ilə bağlı müəllimlər isə razılaşmır. Biz olan hamısı ilə məşğul oluruq. Yəni çatdırmaq deyəndə vallahi elə məktəblər var ki, orada 30, 32, 35 uşaq var. O problem deyil. Sadəcə valideynlər özləri də uşaqların üstündə tam məşğul olsalar, əlbəttə ki, çatdırmaq olur. 60 nəfərdən çox olarsa biz 3 sinif açmaq ixtiyarına malikik. Ona görə də sinifdə 28-28 olmaqla 2 sinif komplekti yaradılmışdır. Hal-hazırda siniflərdə şagird sıxlığı normal hesab edirəm, normaldır. Yəni burada heç bir qanunun pozulması halı yoxdur. Ekspertin sözlərinə görə isə şagird sıxlığı bugün ölkə məktəblərində önəmli problemə çevrilib. Nəzərə alsaq ki, 2008-ci ildən etibarən ölkədə tədris kurikulum standartlarına uyğun olaraq həyata keçirir və əsasən şagirdlərdən dərs prosesində özlərini ifadə etmə bacarıqlarının nümayiş etdirməsi tələb olunur. Amma sinifdə şagirdlərin sayı 30 və daha çox olarsa, onların özünü ifadə etməsi üçün tələb olunan vaxt olduqca az düşəcək və nəticə etibarilə keyfiyyətli təhsil baş tutmayacaq. Problemin aradan qaldırılması yollarına gəldikdə isə, İlk növbədə ibtidai siniflər və ən çox şagird sıxlığı müşahidə olunduğu fənlər üzrə əlavə müəllim qəbulu həyata keçirmək və dərsi iki növbəli təşkil etməklə problemdən çıxış yolu mümkündür. Bundan başqa, istər paytaxt Bakıda, istər regionlarda şagirdlərin ibtidai siniflərdə sıxlıq yaşadığı belə deyək ki, ərazilərdə modul tipli məktəblər tikməklə və yaxud da əlavə məktəb binasının korpusunu tikməklə problemin həlli mümkündür. Təhsil Nazirliyi tərəfindən ümumtəhsil məktəblərində hər sinifdə şagirdlərin sayı 20 nəfər olmaqla müəyyən edilir. Zəruri hallarda mövcud qanunvericiliyin tələbləri gözlənilməklə siniflər şagirdlərin sayı 20 nəfərdən az olmaqla müəyyən edilə bilər. Ancaq eyni bir sinifdə şagirdlərin sayı 30 nəfərdən çox olduqda və ya şagirdlərin bir sinifdə tədrisinə sinif otağının ölçüsü imkan vermədikdə həmin sinif üzrə ikinci paralel sinif təşkil olunur. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, Raqif Cəfərov, Şəki. Əslində siniflərin bölünməsi daha münasib olardı, elə müəllimlər üçün də müəllimlərin dərs saatı daha çox olardı ya da vakant yerlər yaranardı, işsiz müəllimlər üçün də şans olardı. Davam edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinə Qəbələ rayonu Dizaxlı kəndindəki meşəlik ərazidə ağacların kütləvi kəsilməsi ilə bağlı şikayət daxil olub. Araşdırma zamanı ağacların meşə fondu ərazisində deyil, rayonun Dizaxlı kənd sakinləri Şiraz Osmanov və Mehman Umarova məxsus həyətyanı sahələrdə kəsildiyi aşkar edilib. Kənd sakinlərinin xüsusi mülkiyyətlərində olan həyətyanı sahələrə keçirilən baxış zamanı yaş kök üstə 3 qoz və 2 qovaq ağacının kəsildiyi müəyyən olunub. Torpaq mülkiyyətçiləri ağacların maddi ehtiyaclarını ödəmək üçün kəsərək satdıqlarını etiraf ediblər. Qeyd edək ki, ağac kəsintisi faktları olmasına baxmayaraq, mövcud qanunvericiliyin tələbləri həmin şəxslərin məsuliyyətə cəlb edilməsinə imkan vermir. Yaşıllıqların mühafizəsi haqqında Azərbaycan Respublikası qanununun və Nazirlər Kabinetinin müvafiq qərarları ilə təsdiq edilmiş yaşıllıqların götürülməsi və yaşıllıqlara dəymiş ziyanın hesablanması və ödənilməsi qaydalarının tələbləri xüsusi mülkiyyətdə olan həyətyanı və bağ sahələrindəki yaşıllıqlara şamil edilmir. Zaqatala İcra Hakimiyyətinin başçısı Mübariz Əhmədzadə növbəti səyyar görüş çərçivəsində rayonun Yuxarı Tala kəndində sakinlərin problemlərini dinləyib. İcra başçısı əvvəlcə rayonda qeyri-neft sektorunun inkişafı sahəsində həyata keçirilən tədbirlərdən danışıb. Baramaçılıq, gülçülük və tütünçülük kimi kənd təsərrüfatı sahələrinin yenidən dirçəlməsinin ölkəyə valyuta gətirməklə yanaşı, həm də əhalinin rifah halının yüksəldilməsinə xidmət etdiyi vurğulanıb. Səyyar görüş çərçivəsində həmçinin görülən işlərlə yanaşı sakinlərin üzləşdikləri çətinliklər və onların həllini gözləyən məsələlərdən bəhs edilib. Sakinlər içməli su ilə bağlı yaşadıkları çətinliyi dilə gətiriblər. Belə ki, kəndin içməli su mənbəyini dağ çayı təşkil etdiyindən əsasən yaz-yay aylarında aramsız yağan yağışlar nəticəsində hər il kəndin su təsərrüfatına zərər dəyir. Borular bərpa edilənə də isə sakinlər içməli su problemi yaşayırlar. Sakinlər həmçinin sel sularından mühafizə məqsədi ilə mövcud çay ətrafı bəndlərin möhkəmləndirilməsi kimi təkliflər də irəli sürüblər. Sakinlərin problemləri diqqətlə dinlənilərək həlli üçün aidiyyatı qurumlara göstərişlər verilib. Bu dəyərlər
Ben mən ərazi nümayəndəliyinə yazılı surətdə məktub göndərdim ki, bu qurum. Zaqatala rayonunun təsərrüfatlarında 2019-cu ilin məhsulu üçün payızlıq dənlilərin səpininə başlanılıb. İlk günlər rayonun Muğanlı, Faldarlı, Dağlı, Bəhmətli və digər kəndlərin təsərrüfatlarında 242 hektar sahəyə arpa və buğda səpilib. Zaqatala rayon statistika idarəsindən verilən məlumata görə payızlıqların səpini üçün 3667 ton yüksək reproduksiyalı toxum fondu yaradılıb. İndiyədə təsərrüfatlarda 6072 hektar sahədə şum aparılıb və bu iş davam etdirilir. Taxıl səpininə 260 ədəd traktor, 122 kotan, 36 taxıl səpən aqregat və digər texnika cəlb olunub. Qeyd edək ki, ötən mövsüm Zaqatalalı fermerlər 10.933 hektar taxıl sahəsindən 35.610 ton məhsul əldə ediblər. Cari mövsümünə gələn ilin məhsulu üçün 11.000 hektar payızlıq dənlilərin səpini proqnozlaşdırılır. Qax rayonunun fındıq bağlarında məhsul yığımı başa çatıb. Bu il bağlardan 4785 ton məhsul tədarük olunub. Fındıq istehsalı ötən ilə müqayisədə 641 ton artıb. Prezidentin kənd təsərrüfatının ənənəvi sahələrindən olan fındıqçılığın inkişaf etdirilməsi ilə bağlı verdiyi tapşırıq və göstərişlər Qaxda da uğurla icra olunur. Belə ki, 2018-ci ilin yaz əkini dövründə rayonda 160 hektar sahədə yeni fındıq bağları salınıb və bu iş payız mövsümündə də davam etdiriləcək. Ümumiyyətlə, son 3 ildə rayon ərazisində 2660 hektar sahədə yeni fındıq bağları salınaraq, mövcud bağların ümumi sahəsi 9478 hektara çatdırılıb. Bu bağların 6228 hektarı bar verəndir. Və növbədə qonaq rubrikamızdır. Qonaq rubrikamızda bugünkü müsahibimiz Şamaxı Şəhər İncəsənət Təhsili Mərkəzinin direktoru Namiq Rızazadədir. Qonağımız İncəsənət Təhsil Mərkəzinin fəaliyyətindən, dövlət tədbirlərində iştirakından, mərkəzin iş prinsipindən və qarşılara qoyduqları məqsəddən söz açıb. Əvvələ onu bildirim ki, uşaq yeniyetmə və gənclərin yaradıcılıq potensiallarının üzə çıxarılmasında, onların mənəvi estetik tərbiyəsində və tam formalaşmış şəxsiyyət kimi yetişməsində Respublikada fəaliyyət göstərən məktəblərin, mərkəzlərin rolu çox böyükdür. Bu mərkəzlərdən biri də bugünkü gün Şamaxı şəhərində yaradılmış, Şamaxı şəhərində fəaliyyət göstərən İncəsənət Təhsili Mərkəzidir. İncəsənət Təhsili Mərkəzi adı ilə də Respublikada yeganədir. Yəni, bu adda heç bir nə şəhərdə, nə rayonda fəaliyyət göstərən məktəb yoxdur. Adına görə dedim. Amma fəaliyyətinə görə əlbəttə ki, bütün incəsənət məktəbləri kimi bizim incəsənət təhsili mərkəzi də musiqi, rəssamlıq və xoreografiya üzrə şagirdləri yetişdirir. Yəni, onlara ilkin olaraq ibtidai savad verilir burada. Əlbəttə ki, sonradan həmin şagirdlərimiz öz təhsillərini ali və orta ixtisas təhsil ocaqlarında davam etdirirlər. Bu, onların istəyindən, istedadlarından irəli gəlir. Bu da bizim üçün çox sevindirici haldır ki, bugün Respublikanın ali və orta ixtisas təhsil müəssisələrində Şamaxı gəncləri, Şamaxı yeniyetmələri təhsil alırlar. Mən biraz mərkəzimizin yaranmasından istəyərdim danışım. Çünki mərkəzimiz 5 ildir fəaliyyət göstərir. Mərkəzimiz Şamaxıda yerləşən 2 musiqi məktəbinin bazasında yaradılıb. Yəni ki, musiqi məktəbi o vaxt, o zaman fəaliyyət göstərir. Musiqi məktəbləri olub Şamaxda. Yalnız Heydər Əliyev fondunun xüsusi diqqəti və onların təşəbbüsü ilə Şamaxıda belə bir mərkəz yaranır. Onun yaradıcılarından ilkin olaraq deyərdim ki, Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevadır. Çünki təməlini o qoymuşdur. Daha sonra 2013-cü ildə Ulu Öndərimiz Heydər Əliyevin 90 illik yubileyi ilə əlaqədar
bu mərkəzin açılışı olub. Əlbəttə ki, orada Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyinin əmrinə uyğun olaraq 2013-cü ildə may ayının 16-sında bu mərkəz açılmışdır. Açılış mərasimində böyük təntənə ilə keçmişdi, çünki bu mərasimdə şəxsən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev özü iştirak etmişdi. Bu müəssisə ilə çox yaxından özü tanış olmuşdu və artıq Şamaxı gənclərinə, yeni yetmələrinə, uşaqlarına bu bir ərmağan olmuşdur bu mərkəz. Bizim mərkəzin giriş qapısında da biz o lövhəni böyük qürurla, böyük fəxarətlə bugün həmişə o lövhəmiz olacaq ki, orada yazılıb ki, Heydər Əliyev fondunun ərmağan, yəni töhfəsi bu mərkəz bugünkü gün Heydər Əliyev ilə bağlıdır. Biz də bu 5 il ərzində əlbəttə ki, o məsuliyyəti hiss eləmişik ki, böyük bir məsuliyyət çiğnimizə düşüb, onun ötəsindən gəlməliyik və çalışmışıq ki, işlərimizi də o cür, o səbkidə uyğunlaşdıraq. Və mərkəzin fəaliyyəti həm rayon daxilində, həm Respublikada və o cümlədən beynəlxalq miqyasda da öz əksini tapıb. Yəni, beynəlxalq miqyasda deyəndə təvazökarlıqdan kənar olsun, bizim rəssamlıq şöbəsinin şagirdləri mütəmadi olaraq, demək olar ki, haradan bizə dəvət gəlibsə və yaxud da ki, Mədəniyyət Nazirliyindən olan yəni, məktublara, tövsiyələrə əsasən biz bütün dünyada keçirilən uşaq rəsim müsabiqələrində iştirak etməyə çalışmışıq. Və iştirak etdiyimiz bir çox sərgilərdən uğurlarımız var. Şagirdlərimiz oradan həm fəxri fərmanlar, sertifikatlar, diplomlar və mən xüsusilə qeyd etmək istəyirəm ki, ən böyük uğurumuz 2016-cı ildə Misir Ərəb Respublikasında keçirilən böyük bir uşaq rəsim müsabiqəsində şagirdimizin qızıl medala layiq görülməsidir. Yəni, bu qızıl medalın da bir dənə də gözəlliyi onda oldu ki, yəni yadda qalan bir hadisəsi oldu ki, bizim şagirdin elə bil ki, çəkdiyi rəsim əsəri onların yaratdıqları kataloqun üst səhifəsində idi. Bu, özü də böyük nailiyyət idi. Mən şəxsən özüm iştirak eləmişəm həmin qızıl medalın təqdimatında. Bizdə Bakıda Misir Mədəniyyət Mərkəzi fəaliyyət göstərir. Çox böyük, gözəl bir mərkəzdir. Yəni, onun fəaliyyəti də çox gözəldir. Biz orada iştirak elədik və medalı həm şagirdimiz qəbul edəndə mən də bir neçə kəlmə orada təşəkkür elədim. Yəni, o, həmin Misir Respublikasındakı olan işçilərinə və bu bizim ən böyük nailiyyətlərimizdən biridir. Musiqi şöbəsində fəaliyyət göstərən şagirdlərimiz də Respublika səviyyəsində keçirilən festivallarda, müsabiqələrdə mütəmadi iştirak edirlər. Yəni, biz elə olmaz ki, Respublikada keçirilən Respublika miqyaslı bir festivalda və yaxud da ki, hansısa bir müsabiqədə iştirak etməyik. Bizim potensialımız çox böyükdür, uşaqlarımız çox istedadlıdır, var çalışqandılar və nailiyyətlər də mən hesab edirəm ki, hələ də kifayətlənmirik, çalışırıq ki, biraz da inkişaf eləyik, biraz da daha nailiyyətimiz daha da yaxşı olsun. Mərkəz ümumiyyətlə belə götürəndə, biz bugün əlbəttə ki, regional idarənin rəhbərliyi altında fəaliyyət göstəririk. Çünki 2017-ci ildə Respublika Prezidentinin müəyyən sərəncamı ilə 5 rayon artıq İsmayıllı Regional Mədəniyyət və Turizm İdarəsinin fəaliyyətində, nəzdində fəaliyyət göstərir və region miqyasında da mən hesab edirəm ki, biz 5 də geri qalmırıq. Regionda da nailiyyətlərimiz göz qabağındadır. Yəni, biz burada bir xoş bir rəqabət vardır. Yəni, 5 rayonun musiqi məktəbləridir, incəsənət məktəbləridir. Onların arasında müəyyən dərəcədə xoş bir rəqabət var. Yəni, hamı çalışır ki, keçirdikləri tədbirləri, gördükləri işləri
daha da keyfiyyətli eləsinlər, daha da gözəl olsun ki, məsəl, biri var, tək fəaliyyət göstərəsən, yəni rəqabət olmayanda o inkişafdan da danışmaq olmaz. Yenə də qeyd edirəm ki, bu xoş rəqabətin içində biz də çalışırıq ki, öz işlərimizi, öz fəaliyyətimizi daha da yaxşılaşdıraq. Bugünkü gün, əlbəttə ki, bu miqdar biraz dəyişkəndir, çünki ildən ilə çox da olur, az da olur, amma bugün deyərdim ki, 450-yə yaxın uşaq burada təhsil alır. Onlar həm musiqi şöbəsindədir, həm rəssamlıq, həm də xoreografiya sinifindədirlər. Və bunlara, elə bu sualınıza davamı olaraq 110 müəllim, yəni dərs deyir, burada fəaliyyət göstərir. Bu 110 müəllimlərdən də, yenə də deyirəm, onların içində ali təhsilli, orta ixtisas təhsillisi də var və yenə də müəllimlərimizin bacarığı və bugünkü gündə öz fəaliyyətləri ilə uşaqları çalışırlar ki, daha yaxşı yetişdirsinlər. Onlar çalışırlar ki, biz də bunu ayrıca qeyd eləmək istəyirəm ki, bizim bura gələn təhsil alan şagirdlərimiz düzdür. Hamısı davam elətdirmir. Müəyyən səbəblər var, müəyyən uşaqların öz başqa sahələrə həvəsləri var. Amma musiqidə gələn, yəni incəsənətə meyilli olan şagirdlərimiz onlar davranışında da, dünya görüşündə də mən hesab edirəm ki, başqa uşaqlardan daha çox seçilirlər. Və bu onlar üçün müsbət bir haldır ki, onlar gəlib burada məhz təhsil alırlar. Burada şöbələrimiz xal çalğı alətləri şöbəsidir ki, xal çalğı alətləri, yəni adından məlum, orada milli alətlərimizdir. Sonra fortepiano şöbəsidir, orada yalnız fortepiano aləti ilə bağlıdır. Nəzəriyyə şöbəsidir, biz onu qısaldılmış formada nəzəriyyə deyirik, amma bu musiqi nəzəriyyəsinin yəni şöbəsi mən hesab edirəm. Çünki orada şagirdlərimiz musiqinin nəzəriyyəsi ilə və musiqi tarixi ilə tanış olurlar. Burada tək Azərbaycan musiqisinin tarixi, mədəniyyəti yox, həmçinin də Avropa, dünya musiqisinin tarixi ilə də tanış olurlar ki, onlar ibtidai səvad almaqlarına baxmayaraq artıq dünya musiqisindən xəbərdar olurlar. Bu şöbənin fəaliyyəti çox mühümdir, çox vacibdir. Və rəssamlıq şöbəsi, əlbəttə ki, bizdə rəssamlıq olduğuna görə, rəssamlıq şöbəsinin daxilində də xoreografiya sinifi fəaliyyət göstərir. Yəni, biz onu ayrıca şöbə kimi yaratmadıq, xoreografiya sinifi kimi o şöbənin daxilindədir. Şöbələrimiz 4 dənədir. Bu illəri bir istisnamız oldu. Bizə Ağsudan bir balaban ixtisasında bir şagird yəni, gəldi, amma olub, yəni Bakıdan köçüb Şamaxıda məskunlaşanlar da olub. Onlar Ukraynadan gəliblər, məsələn, yenə də Şamaxıda yaşadıqlarına görə bizdə təhsillərini davam elətdiriblər. Yəni, burada biz musiqi dünyası deyim, musiqi aləmi deyim, bu nə ölkə bilir, nə millət bilir, nə heç bilir. Amma musiqi dili eynidir, yəni bütün dünyada olduğu kimi. Bizə istənilən düzdür. Biz, əgər o ixtisas bizdə fəaliyyət göstərirsə, biz o şagirdi qəbul edə bilərik. Haradan gəlirsə, əhəmiyyət yoxdur. Rayon tədbirləri, özü bilirsiniz ki, burada bizə rəqabət göstərən başqa bir təhsil ocağı yoxdur. Yəni, musiqi təhsil ocağı yoxdur və bütün o gözəl bir yük deyərdim, yəni xoş bir yük bizim çiynimizə düşür. Biz də çox böyük məmnuniyyətlə, böyük həvəslə həmin tədbirlərdə iştirak edirik. İştirak eləməkdən də əlavə, biz çalışırıq ki, o tədbirləri rəngarəng eləyik. Yəni, hər tədbirdə eyni musiqilərimiz, eyni rəqslərimiz olmasın, eyni sərgiləri sərgiləmirik. Çalışırıq ki, onları dəyişkən eləyik, başqa cür. Yəni, biri var ki, 5 ildə bir dəfə tədbirdə iştirak edəsin. Bir də var ki, 5 il ərzində hər tədbirdə nəsə göstərəsən, nəsə göstərmək bacarığın olsun. Ona görə də biraz onları rəngli eləmək üçün işləmək lazımdır, daha çox çalışmaq lazımdır ki, biz daha yaxşı. Böyük məmnuniyyətlə biz rayon tədbirlərində iştirak edirik. Təhsilimiz burada 5 illik və 7 illik. 5 illik təhsil xüsusilə xal çalğı alətləri şöbəsindədir. Çünki orta musiqi alətlərimizə biz 5 il yəni, təhsil müddəti qoyulub. Amma 7 illik fortepiano və violin ixtisasındadır. Violin deyik dedikdə, yəni skripka olub əvvəllər, indi o bizim
bugünkü gündə violin biz deyirik ona. Violin ixtisası da 7 illikdir. O, mən elə başa düşürəm ki, burada bir siz nədir? Yəni, xal çalğı alətləri, məsəl 5 il ərzində uşaq mənimsəyir, örgənir. Düzdür, bütün mənimsəyə bilməz, onu davam elətdirməsi üçün əlbəttə ki, orta ixtisas təhsili müəssisələrimiz var. Amma fortepiano aləti və violin aləti biraz mürəkkəb alətlərdir. Bu iki alət də dünyavi alətlərdir. Yəni, bu tək Azərbaycan üçün deyil. Tək bütün dünyada həmən o uşaqlar davam etdirə bilərlər. Yəni, bu sənət onlara bir növ, deyərdim ki, dünya ölkələrinin qapılarını açır. Bax, belə bir, yəni, musiqi savadı ala bilirlər. Təhsil müddəti zamanı da uşaqlarımız ki, məsəl, biyaqları qeyd elədim ki, bizdən diplom alanlar, fəxri fərmanlar filan, lauriyat olanlarımız da var. Lauriyat artıq ən yüksək pillədir, yəni musiqiçi üçün lauriyat olmaq böyük bir müvəffəqiyyətdir. Qızıl medala yəni eyni dərəcədə olan bir naliyyətdir. Bizim lauriyatlarımız da olub, məsəl, o lauriyatlar da bugünkü gün ali təhsil ocağında təhsil alırlar, davam etdirirlər. Mən yenə də deyirəm ki, bizim üçün, şəxsən mənim üçün böyük fəxarətdir ki, bizim şagirdlərimiz bu sənəti, bu sahəni özlərinə peşə kimi seçirlər. Çünki buradan yaranır, bu kadr hazırlığı məsələsi buradadır. Əgər bir şagirdimiz gedib tələbə adını qazanırsa, tələbə adını qazanandan sonra başlayır müəllimlik fəaliyyətinə, yenə də bizim ən böyük nailiyyətimiz. Mən sevinirəm ki, bizim öz şagirdlərimiz qayıdıb bizdə müəllim kimi fəaliyyət göstərirlər. Onlar artıq şagird kimi də böyük nailiyyət qazanıblar və gəlib müəllim kimi də mən 100% əminəm ki, həmən o uşaqlar gözəl müəllim də olacaqlar. Çünki nailiyyətləri də uşaqlıqlarından bəllidir. Bizim bugünkü uşaqlarımızın yalnız qayğısı yaxşı oxumaq, çalışmaq və biz müəllimlər də əlbəttə ki, belə bir gözəl şəraitdə, belə firavan bir mühitdə əlimizdən gələni əsirgəməyəcək və daima irəli, daima inkişafa doğru gedəcək. Sabahdan başlayaraq havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı inəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin gün ərzində temperaturun anormal olacağı açıqlanıb. Adətən səhər saatlarında temperatur daha aşağı, gündüz saatlarında isə yuxarı olur. Sabahsa prosesin əksi müşahidə olunacaq. Atmosfer təzyiqinin kəskin yüksələcəyi mütəxəssis insanlar üçün əlverişsiz hava şəraiti olacağı bildirilir. Küləyin sürəti haqqında xəbərdarlıqlar bütün əlaqədar təşkilatlara, müvafiq qurumlara xüsusi xəbərdarlıq başlığı ilə ötürülüb. Rayonlarda gün ərzində bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağışın leysan xarakterli intensiv olacağı, axşam yüksək dağlıq ərazilərdə hətta qara keçəcəyi ehtimal var. Qərb küləyə əsəcək, bəzi yerlərdə ara bir güclənəcək. Həmçinin bugün yer kürəsinin güclü maqnit qasırğasının təsir altına düşəcəyi bildirilir. Mütəxəssislər bu səbəbdən elektron cihazlar və peyk əlaqə sistemlərində problemlərin yarana biləcəyi ilə bağlı xəbərdarlıq ediblər. Günəşin üzərində olan iki böyük dəliyin yerə istiqamətlənməsi ilə bərabər yer kürəsi güclü təsirə məruz qalacaq. Maqnit qasırğası Avropanın şimalında güclü qütb parıltılarının görünməsinə səbəb olacaq. Belə çatdıracaqlarımız bunlardan ibarət idi. Sabah 15:30-da görüşmək ümidi ilə.